Əbu forumantrin gəbu etdiyi qatnma Azərbaycanı haqlı mübarizədən çəkinirə bilməyəcək. Dostlar, bu sözlə kim deyibdi? Ekranda gördüyünüz təyin olunan deputat Çix. Sumqayıtdan 42 saylı dairədən Aşiqməd bunu təyin elmişdi ora. Bu da deyir ki, vəziyyət, hüquvudu, adıqətlə, məsələ, Azərbaycanın vəziyyət insan hüququ həmin deməli adiqətləməsi ilə Azərbaycanın suvereytinə və daxili məsələlərinə görən ciddi bir hücumdur. Erağın qatlanma biz üzündür. Bu fikri azadaca açıqlamasında Milli Məclisin Komitə sədri professor Hicran Hüseynova söyləyir. Kimisənin professoru başını. Bu adamı tən elidirlər. Bu saxta deputatdır dostlar. Mandatı mənimsəyib xalqın səsinə çatdırır. Deputat qeyd edib ki, Azərbaycan qarşı sürülən bu haqsız ittihamlar müqabilində Avropanın hansı dəyərlərə sökəndiyini sual etmə etməyi bilmirik. Nəhsə belə dostlar sayaxlamalar çoxdur başqa bir deməli report az bu da xəbər verir ki Avropa parlamentinin Azərbaycan qarşı bu gün qəbul etdiyi qətnamə ikili standartlı yanaşmadan, qərəzdən və rəykarlıqdan başqa bir şey deyil. Bu fikirləri də reporta açıqlamasında Milli Məclisin deputatı Səminə Salmanova deyib ki, mən Uluğadan mə tanımıram, belə bir deputat mən eşitməmişəm, bilmirəm. Dostlar, açıq deyim mən sizə bu qətnaməni belə Ətrafı anaz eləyəndən sonra adam bu fikrə gəlir ki, bu qətnamənin bu formada qəbul edilməsi Azərbaycan hakimiyyətinin maraqlarına uyğundur. Niyəsini özünüz görəcəksiniz. Bəyə, hörmətli rəsmə dedi, bu qətnamə 2 sədən ibarətdir. Bir əsaslandırma hissəsi, bir qərar hissəsi. Avropa parlamenti, mən istəyirəm Azərbaycan xalqı bu qətnaməni iri həzmə olsa da, Bir başa özünüz bilərsiniz ki, oxuyasız, gözünüzlə qətlə məni görəsiz ki, kimlə danışır. Danışılanlar deyilənlər həqiqətə uyğunluqsu yoxsa yox. Diqqətə bulaşsan xahiş edirəm. Mən bu sənədi bu Google Translate-in tərcümə vasitəsi ilə vermişəm, bunun yəni də müəyyən texniki səhvləri var. Hər də başa düşüləndir. Azərbaycan parlamenti Azərbaycan, Ermənistan və Dağlı Qarabağla vəziyyətlə bağlı əvvəlki qətnamələrin nəzərə alaraq, müvafiq sənədlərə və beynəlxalq müqabilətlərə, o cümlədən BMT Nizamnaməsindən, Helsinki Yaşıl Həftə və 20 dekabr 91-ci tarixli Almatı bəyanatnaməsini nəzərə alaraq, 1950-ci il Avropa İnsan Hüquqları Konvensiyasına münasibətdə 2002-ci ildə Azərbaycan tərəfindən ratifikasiya edilmiş və işkəncə və digər qaddar qeyri-insani və ləyaqətə alçaldan rəftar və ya cəza əleyhinə Konvensiyaya Cidanın münaqişələr baş verdikdə mədəni mülkiətin qorunması haqqında 1954-cü il Haqqq Konvensiyası ilə münasibətdən bulayan nəzər ağrahamızının Avropa icmaları və onların üzv dövlətlər arasında 22 aprel 1996-cı tarixli tərəfdaşlıq və əməkdaşlıq haqqında sazişə bir hissəsini Azərbaycan Respublikasının digər hissəsinin orada belə qeydləri var. Avropa xarici fəaliyyət xidmətinin Sözsünün 29 may 2024-cü tarixli bəyanatında Azərbaycanda insan hüquqlarının vəziyyəti və 3 sentyabr 2024-cü tarixində Azərbaycanda erkən parlament seçkiləri ilə bağlı bəyanatlarına münasibət bildirərək, yəni onlara nəzər alaraq, Avropa Şurası Parlament Assambleyasının 2027-ci il 2024 yanvar tarixli 2527 saylı qətnaməsinə Azərbaycan parlament nümayəndə heyətinin hələ də təsdiq olunmamış etimad namələrlərin qeyri-substantiv əsaslarla adlı 24 yanvar 2024-cü il tarixli qətnaməsinə münasibətdən yəni o nəzərələrək seçki müşahidə missiyasının 2024-cü fevralın 7-sində keçirilmiş erkən birliyə seçkilərinə dair ilkin nəticələri və yekunlarını 2024-cü il sentyabrın 1-inə keçirilmiş beynəlxalq seçki müşahidə missiyası Azərbaycanla gətirmiş erkən Parlament seççilərinə daha ilkin nəticələrə və yekunlarına nəzər alaraq 2023-cü il martın 29-unda Avropa Şurasının Azərbaycan qarşı xilistik və gözsünüzlüyə qarşı Avropa Komissiyasının hesabatına və 2020-ci ildə Ermənistan və Azərbaycan arasında Dağlıq Qarabağ ərazisində düşmənçiliklərin baş verməsindən sonra insan hüquqları üzrə Avropa Komissarı tərəfindən 21 oktyabr 2020-ci tarixli memorandumuna nəzər alar və s. bu sadəliyi belə-belə Qaydalar münasibətli olması. A. 2024-cü il noyabrın 11-indən 22-sinə də keçirilməsin nəzərdə tutulan BMT-nin 29-cu iqlim dəyişmələri konfransının keçirəcəyi məkan kimi Azərbaycan paytaxtı Bakının seçilməsi mübahisələrə səbəb olub. Bu, xüsusilə Azərbaycanın insan hüquqları üzrə rekord rekordunun daha da pisləşməsi Əcidə beynəlxalq hüququnun son və aşkar şəkildə pozulması, o cümlədən qonşu Ermənistan'a qarşı aqressiv davranışın olması ilə bağlı mübahisələrə səbəb olub. Dostlar, qonşu Ermənistan'a qarşı aqressiv davranış deyəndə Elməlevin və bəzi rəsmisi adamların yersiz bəyanatları, Aybizovdan gələcəyik, burdan çıxacağıq, şeylərə yəni işarələlər. Və mən nəyə görə deyirəm ki, bu qətnamənin hazırlanmasında, məsəl bu formada hazırlanmasında İlham Əliyevin hökumətinin rolu var. Bəlkə də milyonlarla pul yığıldı ki, bunu məs belə qəbul edin ki, Azərbaycan xalqı bütövlükdə bu qətnaməni dəstəkləməsin. Çünki burada Ermənistanla bağlı elə müddialar salıblar ki, ləyaqətli olan bir Azərbaycan vətəndaşı bu formada olan sənədi dəstəkləməz. Yəni bütövlükdə dəstəkləməz. Amma istidə məmə diqqətli olsun bu məsələdə. Bizə bu sənətdə maraqlandıran Azərbaycanın daxilindəki insan hüquqlarının pozulması ilə bağlı olan müddialardır. Biz onları dəstəkləməliyik, əksinə, hətta onlara məndən dedim, nahtamam hesab edirəm mən. Amma Ermənistanla bağlı yazılanlar burada bir çox şeylər tamamilə əsasızdır. Sonra əsas insan hüquqlarına və vətəndaş cəmiyyətinin inkişafına hörmət Azərbaycan hökumətinin bu hüquqların müdafiəsindən saadiqaldığı, ev sahibi ölkə sazişində təsdiq olunduğu halda bu böyük beynəxa konfransa qədər Azərbaycan hökuməti həbs və məhkəmə təxirətləri vasitəsilə vətəndaş cəmiyyət təşkilatlarına, fəallara təzmində müəyyən səflər var. Yüxarılıf siyasətçilərə və qalan müstəqil media qarşı repressiyalarını daha da gücləndirdiyi halda korrupsiya və məhkəmə müstəqilliyinin olmaması isə İdarəçi dadı da altüst eləyir. Yəni Azərbaycanın vəziyyətini şən eləyir burada. B. Vətəndaş cəmiyyəti təşkilatları, Azərbaycanlılar 300-dən çox siyasi məhbusun, o cümlədən Qubadibadoğlu, Anar Məmmədli, Bəxtər Hacıyev, Toya Yaqublu, İlhamız Quliyev, Əziz Oruçov, Bəhrəs Səmədov, Atiq Qurbanov və bir çox digərlərinin siyahılarında yer aldığı halda Məhkumların insan hüquqlarının pozulması, o cümlədən qeyri-insani şəraitə saxlanılması, işkəncə verilməsi, adekvat tibbi yardımdan imtina edilməsi barada etibarlı məlumatlar olduğu halda. Dostlar, burada yalanla bir şey va yoxsu yox. Haşer Muhammud özünə qeyd eləsin. B bəndidir. C. İnsan hüquqları üzrə tanınmış müdafiəsi və iqlim müdafiəsi Anar Məmmədlinin 2024-cü il raportunun əsasında Ölkəyə qanunsuz xarici valyuta gətirmək üçün su yəstə saxta ittihamlarla məhkəmədən əvvəl həbsdə olduğu və həbsdə olduğu müddətdə səhətinin əhəmiyyətli dərəcədə pisləşdiyi halda siyasi iqtisadçı müxalifət fiquru Vəkim 24-cü ildə fikir azadlığı uğrunda saxır mükafatına görə finanslardan biri olan Qubalıbadoğlu isə 2023-cü ilin iyul ayında Azərbaycan hökuməti tərəfindən həbs edilib və 2024-cü ilin aprel 22-sində həbsdə qalıb. 27-də də həbsdə qalıb. O ev dostluğundan köçürülüb. Həbsindən sonra səhhəti əhəmiyyətli dərəcədə pisləşdiyi halda, işkəncə, yer insanı saxlama şəraiti və kifayət qədər tibbi yardımdan imtina edilməsi nəticəsində onun həyatı təhlükəyə atılmışdır. Azərbaycan hakimiyyət orqanları tərəfindən saxlanması zamanı məruz qaldığı fiziki zorakılıq nəticəsində Qubadibadovlu Hayətoldashov İradə Bayramovanın səhhətinin pisləşməsi davam etdiyi görə 2023-cü ilin 4-də İnsan hakları fəalı, ilhamız Quliyev siyasi faallara narkotik mermi, əhməti tam olan polis praktikası ilə bağlı. Abzas Medya ananı müsabib edildikten sonra bir neçə sonra siyasi mativlik damlarla həbs göre görə yani bunlar hamısı əsaslandırır ki biz neye göre bu qərarı qəbul edirik. Və bu da Hansı yalandı yazın yalandı. Bu yalan değil. 10 ilden çoxdur ki Getdikcə daha əzm nə Azərbaycan hökuməti vətəndaş cəmiyyəti üçün yeri dairənə azaldır. Qeyrihökumət təşkilatlarını, civilləri özbaşına bağlayır və əsir düşmüş vətəndaş cəmiyyəti nümayəndələrini həbs edir və ya məcbur edir. Son illərdə Azərbaycan hökuməti vətəndaş cəmiyyəti təşkilatlarına getdikcə daha ciddi məhdudiyyətlər tətbiq etdiyi halda fəallar, jurnalistlər, siyasi opponentlər və digər şəxslər İsa uydurma və siyasət mətlili idi amarla həbsə alınıblar. Yalanı doğru dostu xahiş edirəm bura yazın. Zəhmət olmasa oxun, xahiş edirəm bu yalanı yoxsa doğrudur. Hansı yalanı yalan yazırlar? Y, insan hüquqları müdafiəçilərinin sözlərinə görə Azərbaycan ev sahibliyi etdi. Digər böyük beynəlxalq tədbirlər o zaman Yevropa Şik 2012 və Avropa Oyunları 2015. Ətrafında vətəndaş cəmiyyətinə qarşı soyqırımlar baş verir, həbslər baş verir. F. Azərbaycan rejimin öz repressiv hərəkətlərinin, öz sərhədlərinin kənarda uzadır kimi görünsə də, Azərbaycan dilində ifadə azadlığına qarşı davam edən soyqırımlar da transmillirlər, briyaslar və saxlanılan şəxslərin ailə üzvlərinə qarşı məlum deməli cəzm edici nədir? Məlumatda əks olduğu halda Adamlar türə halları təcriz edir. Halbuki 2020-ci ildən məri Fransa da bir neçə sui-qəsd cəhdinin hədəfi Azərbaycanlı müxalif blogger Məhəmməd Mirzalı olub. Olduğu halda 29 sentabr 2024-cü ildə Fransa da siyasi qaçırğın kimi yaşan Azərbaycan rejiminin tənqidçisi biladiz kəndərlisi öz evində hücuma məruz qalıb. Beş gün sonra aldığı xəsarətlərəm qal ölüb. Azərbaycan hökumiyyəti Avropa Birliyi vətəndaşlarının siyasi motivli məhkəmələri ilə bağlı məşğul olduğu halda, hal-olduğuna görə, Zeklerkin işində də göründüyü kimi, ən azı 100 dövlət vətəndaşları öz başlarına təhlükəyə ilə əlaqədar Azərbaycanı səfər etməkdən rəsmi olaraq xəbərdar etməyə vədadər etmişdir. G. Azərbaycan insan hüquqları rekordunu aşağı salmaq, insan hüquqlarının pozuntusu ilə vaqeidlər və faktlar Təngişləri susdurmaq məqsədi ilə Avropada məmur və seçkil nümayəndələrin rüşvət verilməsi üzrə sistemli siyasət həyata keçirildiyi aldı. Odama rayonu bunu yetirə bilərlər. Kürd diplomatiyası kimi geniş istifadə olunan strategiyanın tərkib hissəsi kimi bəzi işlər araşdırıldığı və bu işdə iştirak edən şəxslərin bir qismi Avropa Birliyinin bir neçə üzv olan ölkələrin milli məhkəmələri tərəfindən məhkəmə və məhkumlu olduğuna görə. Deməli sübut olunur ki, dostlar, bir çox hallarda Artıq məhkəmə qərarları var, çünki Avropa Parlamentinin bəzi üzvləri Azərbaycan hökumətini rüşvət alıblar. Və bu məhkəmə qərarnamə sübut olunubdur. Rüşvətə verən sən sensən, gedib öz əxlaqsızlığın Avropanı körləyən sensə eləməliyev. Ey, Avropa İnsan Hüquqları Məhkəməsinin bir sıra qərarları Azərbaycanın insan hüquqlarını pozduğunu aşkar etdiyinə görə. Avropa Şurası Parlament Assambleyasının məlumatına görə Azərbaycana qarşı 320-dən çox məhkəmə hükmü hələ icra olunmuyor və ya yalnız qismən icra oldu. Bu isə Avropa İnsan Hüquqları Konvensiyasının bütün dövlət arası, partiyalar arasında en yüksek rəqəmdir. Başka dövlətler arasında. Yani demek ki, ki Avropa Məhkəməsinin kararları Azərbaycanda icra olunmur. 320'den çok belə məhkəmə kararı hiç icra olunmuyor. 2024-cü ilin iyilərin üçündə Avropa Şurasının işgəncə və qeyri-insani, ləyaqət alçadan rəftar və cəzaların alın qarşısının alınması üzrə Avropa Komitəsi Azərbaycanın Komtanın tövsiyələri şığında vəziyyəti yaxşılaşdırmaqdan imtina etməsini və Azərbaycan hökumətinin davamlı əməkdaşlıq həmin işgəncəyə qarşı mübarizə komitəsi ilə davamlı əməkdaşlıq etməməsini açıq şəkildə pisləyib Sonra PaSENin 2024-cü ilin yanvar ayında Azərbaycan nümayəndə heyətinin etibarnamələrini ratifikasiya etməməyə qərar verdi. O çox ciddi narahatlıqla qeyd etdi ki, bununla bağlı insan hüquqlarına hörmət Avropa Şurası Parlament Assambleyasının Monitoring Komitəsinin e, rapullarının rapullarının siyasi motivli ittiham läbsedirmiş şəxslərlə də görüşməz izə verilmir. Yəni Avropa Parlamentini nümayəndə, parlamenti nümayəndə göndərən o Azərbaycana onlara müxtəmlərlə görüşməyə şərait yaradılmır. Azərbaycan nümayəndəliyinin hüquqi məsələlər və insan hüquqları üzrə komitənin nümayəndələrinin ölkəyə səfər etməsinə icazə verilməməsini qeyd edir. Dostlar, deməli bütün bu səbəbləri sadalayır, sadalayır. Əməsən burada yəqin özünüz də oxuyub baxa bilərsiniz. Və sonra qərar adır. 1. Azərbaycan rejimi tərəfindən COP29-un qabağından nəzərə çarpacaq dərəcədə şiddətlərin fəallara, jurnalistlərə, mühafizə liderlərinə və digərlərin özünədən Avropa Birliyinə milliyyətlərinə qarşı ölkə daxili və ekstra-territorial repressiyalara qətiyyətlə pisdir. Avropa parlamenti dostlar, Azərbaycan dövlətinin öz vətəndaşlarına qarşı törətdiyi bu təcavüzləri pisləyir. Azərbaycan daxilində həm də ondan kənarda repressiyaların bütün formalarını dayandırmağa çağırır. Bu kontekstdə xatırlayaq, Adlar Toviy Yağlı, Akif Qurbanov. Rəsmi media senzaniyidir. Alo. Qurban bağlam bir araşdırım, siz gördünüz o hərbi əsirlər söhbətinə toxundunuz? Bəli. Orda Qarabağ separatçılarının adı yoktu. Birinin de orada ümumi rəqam göstərilir ki, 23 hərbi əsir mövcudur. Bu sefer kimden gelir? Aydın değil. Aha. Yani orada bu kondarma prezidentlerinin falan heç birinin adı yoxdur. Bir tane de adı yoxdur. Ama Azerbaycan tarafı bu mesela belə şəhirliyi de güvək ki, məhz aid Yalan yani. deyirlər. Yalan deyirlər. Onu evvelce aydınlaştırsınlar, görək o kimlerden gelir söhbət. Yəni Azərbaycanda 23 təsir yazılıbdı. 23 hərbi əsir yazılıbdı. Yaxşı, bunun dəşi həm separatçılar, bəqiərdə qalan 18 kimdir? Azərbaycana birbaşa da Ermənistanlıları var mı Rəsulməh? Təxsil əsirlər dəsinləri yoxdu. Mən belə onlar latarıdlar vaxtilə. Bu deyəsən köynə qətəmədə, bu qətəmədə çox şeylər Belə son başlanan hadisəyə nəzər alınmayııbdı. Çox naşı istiqamə buluşulmuş qabağınə təqib eləsinlər. Deyirsiz bizdə 23 xəsir yoxdur. Bizdə 8 cinayətkar var məsəl üçün. Və salam. Adları da bunlardır. Və salam. Bunu təqib eləsinlər. Burada nə var ki? Mənim biləndə o 23 nəfər biri sizə kimə deyillər? O təhribat niyyətinə keçəndə tutdularlar muharbədən sonra. Sərhədə də tutdular bizimkiləri. Əlbəttə, qurban bay gələ deyirəm. Aydınlıq gətirsinlər. Yoxsa ümumi sözlərlə, ay nə bilim bu islamofobiya da ay bu, Azərbaycanın inkişafını göz götürməmək deyil. Hə, boş-boş söhbətlərdir hamısı. İşləməyi i̇şte, öyrənməyəcəklər. Bunlar elə bizim Azərbaycan mətanəşləri ilə davranır. Yəni var. bunu dəqiqləşdirmək üçün gəldim. Təşəkkürlər. Çox sağ ol, minnətdaram. Sağ olun. Dostlar, sonra burada adlar sadalanır. Dehhan ondan Kanada repressiyalarına bütün formulanı dayandırmağa çağırır. Bu kontekstdə xatırlayırıq. Adlar Toviy Yaqublı, Akif Qurbanov, Bəxtər Haciyev, insan hüquqlarına müdafiəçiləri, jurnalistlər o cümlədən Ülvi Sənli, Səmiş Vağəlqızı, Nərgiz Əbsəlamova, Habiz Babalı, Ellara Qasımova, Əziz Oruzov, Rüfət Muradlı, Əvə Zeynallı, Elnus Şükurov, Ələsgər Məmmədli, İlahımız Quliyev, Fərid İsmayilov. Həbələ kimi 24-cü martdan sonra həbs olunan Vətəndaş cəmiyyət fəalları Anar Məmmədli, Fərid Mehriyazadə, İqbal Əbilov, Daruz Sənadov, Əmin İbrahimov və Fəmil Xəlilov bütün ölkə daxilində yaratdığı qorxu mühiti ilə bağlı dərin narahatlığını ifadə edir, vətəndaş cəmiyyətinin effektiv şəkildə susdurmağı qoruyur, susdurmağa qoyur. Deməli, Avropa Parlamenti tələb edir ki, Ay İləməliyev bu vətəndaşların adlarını yazıb da konkret, bunları şəli tutmusdan bunları burax pis eləyir bu parlament. 2. Azərbaycan hakimiyyətinə doktor Quba Dibadovluna qarşı bütün ittihamları ləğv etməyə çağırışın bir daha təkrər edir və maniyəsiz və seçtiği ölkəyə səfər etməsinə, ailəsi ilə yenidən bir araya gəlib, təcili etirazı olan tibbi yardım almasına və 2024-cü il dekabrında Strasburqda Sağra mükafatı mərasiminə iştirak etməsinə icazə verilsin. Azərbaycan Respublikasının özünün seçdiyi həkim tərəfindən müşterkil tibbi müayinədən keçməsini təmin etmək və ya xaricdə müalicə almağa icazə verməyə çağırır əsarı. Bu da bu bənd məsuliyyəti Qubadlıbadovun 3. Mətbuat və ifadə azadlığının təmin olunmasını. Media orqanlarının məhdudlaşdırmaların təl məhdudlaşdırılmamalıların tələb eləyir. Buna görə də Azərbaycan hökuməti tərəfindən Abzas Media və Toplum TV-də çalışan jurnalistlər, o cümlədən Ülvə Sənli, Sevinç Vaqifqızı və avəzkar Məmmədli azad etməyə çağırır. Dostlar səf verir, pisdir bu düy çağırınla muraxan 4 nəzərə çatdıraq ki, Azərbaycan insan hüquqlarının davamlı pozulması onun COP29-a ifsadi iştirakı ilə üst üstə düşmür. Avropa Birliyi liderlərinin uşluda Komissiyanın prezidenti Ursula von der Leyen COP29-u Azərbaycanın beynəlxalq öhdəliklərini xatırlatmaq üçün bir fürsət kimi istifadə etməyə və Azərbaycan hökumiyyəti ilə qarşılıqlı əlaqələrində Ölkənin insan hüquqları rekordunun mənalı şəkildə ünvanlanmasından o cümlədən bu barədə çalışdırarak siyasət başçılarından görə özbaşına həbs edilmiş və ya həbs edirmiş bütün şəxslərin qeyri-şəxsi azad edilməsə və ölkədə olarkən siyasi məxsuslarla görüşməyə xıqaş etməklə BMT-nin iqlim dəyişikliyi üzrə konfransının insan hüquqları ilə bağlı sənədlərinin zəif olan ölkələrdə qəbul edilməməsi üçün Avropa Birliyini və onun üzv ölkələrini əlindən gəlin etməyə çağırır dünyanın güdən dura tələb edici qanlara hörmət eləsində. 5. Azərbaycan hökumətindən fundamental azadlıqlara hörmət etmək öhdəliklərini xatırladır. Müstəqil kişiləri və medianı qanunun kənarına qanunun kənarlarına sürüşləyən, qanundan kənara hərəkət edən repressiv qanunvericiliyi ləğv etməyə çağırır. 6. Xatırladır ki, iki tərəfli münasibətlərin hüquqi əsasını təşkil edən 1996-cı il Azərbaycan-tərəfdaşlıq Avropa İttifaqı və Azərbaycan tərəfdaşlıq və tərəfdaşlıq sazişi demokratik və beynəlxalq hüququn və insan hüquqlarının prinsiplərinə hörmətə əsaslanır və bunlar Azərbaycanda sistemli şəkildə pozulub. 7. Azərbaycan hökuməti tərəfindən saxlanılan şəxslərin şərəf və hüquqlarının qorunması, onlara lazımi tibbi yardımın göstərilməsi, insan şərəfinə saxlanması və hər hansı pis rəftərdən qorunmasının təmin edilmək kimi beynəlxalq öhdəlikləri xatırladır. Burada da biz bir şey yoxdur. Ədəbədən üçün mətni Avropa Şurasının işgencələrin və qeyri-insani və ləyaqəti alçaldan rəftar və cəzanın qarşısını alınması üzrə Avropa Komunitetsinin fiziki xəstə fiziki xəstə xəstələrə rəftarın geniş yarımış qaydada o cümlədən bəzən işgencələri Azərbaycanın polis tərəfindən uzun müddət davam edən təvsiyyələrinə dərhal aməl etməyə çağırır. Bu tərcümədə doz var. Mən dedim məsələn müəyyən problemlər var deməkdir ki, polis tərəfindən verilən işgencə də son qoyulsun və Azərbaycan hökumətini də Avropa İnsan Hüquqları Məhkəməsinə bütün qərarlarını izlətməyə çağırır. Şəxsə mənim haqqımda olan məhkəmə qərarını Azərbaycan hökuməti 3 il icra edəmədən yayınırdı. Ağrıda Avropa İnsan Tərciqindən sonra ki, mənə 3000 avro pul ödənməli idilər. Onu saxlarda sağladılar. Halbuki faiz də gəlməli idi, faiz də gəlmədən ondan sonra ödədilər. 8 Avropa İttifaqının insan hüquqları sahəsində ciddi pozuntulara yol vermiş Azərbaycan məmurlarına qarşı Avropa İnsan Hüquqları üzrə global sanksiyalar rejimi tərsiibəsində Avropa Birliyin sanksiyaların tətbiq edilməsi çağırışını bir daha təkrarladır. Məndə bunun tərəfdarlığı var. Mən hələ bunu, bunu tələb etmişdim e, 2018-ci ilin dostlar e, aprel də prezident seçkilərindən qabaq fevral ayında mən bir dənə petisi hazırlamışdım total sücə onu Azərbaycanın cəmi 514 iki imzağına cəsarət elədi. Bu demişdə mənasında fədalən bunu. Mən onu tələb eləmişdim. Onu gedişib Avropa Birliyi çox gedişib. Avropa parlamenti çox gedişib. Biz o vaxt deyəndə eləmək lazımdır bu alçaqlara qarşı bunları. Avropa İttifaqı da insan hüquqları sahəsində ciddi proqultlara yol vermiş. Məmlələrə qarşı sanksiyaların tətbiqinin şəxsən mən də tələb eləmişəm. Sizə də rahatsız yoxsa yox? 9. Avropa Birliyi ilə Azərbaycan arasında gələcəkdə əldə olunacaq istənilən tərəfdaşlıq sazişinin bütün siyasi məhdudlardan azad edilməsi, hüquqi islahatlar nöqteyə çıxırılması və ümumilikdə məcəldə insan hüquqları vəziyyətinin yaxşılaşdırılması, həm də Azərbaycanın Ermənistanla sülh sazişinin müzakirəsində sədaqətlə iştirak etməyə və Dağlı Qaraqabğ Ermənlilərinin hüquqlarına hörmət etməyə əsl hazır olduğunu nümayiş etdirməsin dost tələb edirik. Qrupo deyici biz Azərbaycandan tələb edirik ki, sülh saçı müzakirəsində sadaqət nümayiş etdirsin və Dağlı Qaraqabğda olan yaşayan Ermənlilərə hörmət edəsin. Dostlar, bu məsələ ilə bağlı bizim xalqımızın mövqeyi bir mənanəlidir. Burda indi e, Azərbaycan hökuməti ilə Azərbaycan xalqının mövqeyinin üstə düşməsi e, bilmirəm nəyə görə belə mizaynən qarşılanmalı, suğunluqla qarşılanmalı. Bu məsələlərə baxasaz, bu qətli-mənə hazırlayanların çox böyük bir taktik ki səhvləri var mən, amma bunu səhvirsə bilmərəm, elə sə deyirəm ki, qətli-mənin belə bu qədər hazırlanmasının Azərbaycan hakimiyyətinin barmağı var. Yuruşverdirdilər ki, zilmə da insan hüquqları ilə bağlı amma bu ermənlər salınmır. Əvvəla Dağlı Qara Bağlanın heç bir erməni qoğulmur, zorla çıxarılmır. İkincisi Azərbaycan qanunlarını qəbul etməyən, Azərbaycana qarşı müharibə edən, terror edən cinayət törədən adamlar məsuliyyətdən qaçıblar. Mən bunu belə qiymətləndirirəm. İkincisi Ermənistər arasından qovulan keçmiş Azərbaycan torpaqlarından, tarixə Azərbaycan torpaqlarından, vətənimizdən qovunan 1 milyondan çox Azərbaycanlının taliyi nədir? Alınmadan, haqqını bir kəlməsu deyilmədən Tarix bu qatlamada yəni Qarabağ Ermənilərinin, dağlı Qarabağda yaşayan Ermənilərin adının çəkilməsi başa düşülən deyil və aviyeti qəbul edə bilməz. Buna görə də bunlarla işləmək lazımdır, danışmaq lazımdır. Həm Avropada yaşayan bizim müxalif çıqardaşlarımız, həm dövləti bu gün təmsil edən adamlar özləri güc budan istifadə etməlidirlər. Ki qardaş, sən dağlı Qarabağda Ermənin haqqında deyirsən, 1 milyondan çox mənim orada vətəndaşımı qovalayıblar, mağrurğaldan çıxıbdı. Ula nə demisiniz? Bizə vurulan 100 milyarddan çox yana nə demirsiniz? Bu başqa məsələdir. Bunu görə qarışdırmayadılar. 10-cu Avropa Birliyi Azərbaycandan qaz ixracına olan güvənə son qoymağa çağırır. Komissiyanı enerji sahəsində strateji tərəfdaşlıq haqqında 2020-ci ilin tarix 2022-ci tarixli memorandumun təxirə salınmasına və buna uyğun hərəkət etməyə çağırır. Avropa təzyiq eləmək istəyir. Avropa sözlə də deyir. Görünür ki, bu Azərbaycan ağcudu ah, qammar, başa düşməndir. Belə öz vətəndaşlarına incidir. Dostlar, bütün bu qərar bizə görə qəbul olunub bir əksəriyyəti 90%. -i. Sənə mənə görədir. Avropalı deyir ki, Ayləməliyev, bu Qurban Məmmədovun evini dağıtma. Bunu qanun səbs eləmə, onu şərhləmə. Ocaq adam kimi, adam, adam o, adam. Nə desən? Pisdir bu adam. 11. Həm Azərbaycanın, həm də Ermənistanın suverenliyi və ərazi bütövlüyünü dəstəklədiyini bir daha təsdiq edir, bəyan edir. Yəni Avropa Parlamenti və 1991-ci il Almatı bəyanatmasına uyğun olaraq ərazi bütövlüyünün və sərhədlərin toxunulmazlığının qarşılıqlı tanınması prinsiplərinə əsaslanaraq onların münasibətlərinin normallaşmasını qətiyyətlə dəstəkləyir. Azərbaycan qoşularının Ermənistanın suveren ərazisinin Vaxın dostlar, bax ən böyük qəbahət olmunuz mən qara burdadı. Azərbaycan qoşunlarının Ermənistanın suveren ərazisinin bütövlüyündən çıxarılması ilə bağlı tələbini bir daha təkrar edir. Və bunu yazan bilmirəm, indi Avropa parlamentində bu sənədi hazırlayanda bu necə işdilər, kimisdi iş bunun üstündə. İndi mən sizdən soruşuram bir Azərbaycan vətəndaşı olaraq. Azərbaycan qoşunları Ermənistan ərazisindədir? Həradar bizim bir çox torpaqlarımız Ermənistanın işğalındadır. Hə qatamayıblar, düzdürmü? Ermənistan bizə boşluq-boçuğa vurduğu ziyanı 30 ildə ödəməyibdi. Qətnamədə bu bəndin salınması şəxsən ərsəb edirəm ki, Azərbaycanın insan hüquqları ilə bağlı bu gözəl qətnamədə yazılanların hamısı kördətən salınmaq üçündür. Ki Azərbaycan xalqını inandırsınlar ki, Bu burada İlham Aliyev'in barmağı var, Hüşmət'in barmağı var 100%. Va manuşpəm yoxdur. Çünki başımda ağlı ola bilmərəm elə bir, bir şey yazma sonra. Biz Azərbaycan xalqının göstərdilə deyək bax halə. Bu düzdürsə, o bəliqə maddələri də düzdür. Bu səhvdirmi o bəli də səhvdir. Deyə bu məntiqlə bu qətnamənin əhmiyyətini Azərbaycan xalqının gözündən salmaq Azərbaycan, Avropa parlamentinin də etimadını Aradan qaldırmaq üçün təbə də aparılır bu dəqiqə bu bəndlə. 11-ci bənd dostlar. Deyir bir təklif edir ki, Ermənistanın suveren torpaqlarından çıxan Azərbaycan Ermənistan ərazi bütövlüyünə hörmət etməyi, bir-mənalı şəkildə üzərinə ötənə kimi qəbul etməyə çağırır, vurğuluyor ki, Azərbaycan Naxtsivan eksklavi ilə bağlı məsələləri Ermənistanın suverenliyinə və ərazi bütövlüyünə tam hörmətlə yanaşaraq həll olunmalıdır. Avropa Birliyinə Ermənistanın suverenliyini, müstəqilliyini və ərazi bütövlüyünü təhdid edən istənilən şəxs və orqanlara sanksiya tətbiq etmək hazır olmalı olduğunu müəyyənin bir daha təkrirləyir. Dostlar, burada istəyirəm bir şey biləsiniz. Bu 11-ci bənd bir qədər mürəkkəb yazılıb. Əslində başlasaz, bu nə deməkdir? Deyir, Naxtəvan problemini, yəni Zəngəzur dəhlizi məsələsini həll edəndə Ermənistanın suverenliyini hörmət etmək lazımdır. Bu məsələdə dostlar Mən isə belə deyirəm ki, bizim mövqeyimiz açıq və aydın olmalıdır. Azərbaycan hökuməti indi kədlənməliyib. Çox böyük e, yanlış və səhv niyyət tutaraq çalışır ki, Zəngəzur dəhlizinin açılmasında Rusiya xüsusi oynasın və o Zəngəzur dəhlizini Rusiya nəzarət eləsin. Ermənistan da tələb edici xeyirə. Torpaq mənim ərazidir, mənimdir və onu nəzarət edəcəyəm. Və yaxud da Şkir ögünopan yəqin nəzarətə. Şəxsən mən bir Azərbaycan vətəndaşı olaraq belə söyləyirəm ki, bu məsələdə Ermənistanın mövqeyini dəstəkləmək lazımdır. Bizə Rusiyanın nəzarəti lazım deyil. Bu dəhlizə keçən biz olacağıq. Dəhliz Ermənistan indi BMT tərəfindən tanınmış ərazidən keçir. Ona görə də o dəhlizə Ermənistanla Azərbaycanın birgə nəzarət eləməsi daha məqsədə yuğundur nəinki başqa üçüncü bir dövlətin. Məsələn biz şəxsən razı olaq mı ki, Azərbaycan ərazisindən keçsə həm dəmir yolu gedəcək, yol bizə xidmət eləyəcək və həm də İran ona gedə biləcək? Yaşında İran e, belə deyək də gəlib əvvəllər kimi bizim ərazimizdən keçən istənilən bir qətara, qatar yoluna biz razı olaq mı üçüncü bir dövlətin nəzarət eləməsə? Bu 11-ci maddədə yeganə yanlış olan bir cümlə. Ermənistanın suveren ərazisindən Azərbaycan qoşularının çıxarılması. Görünür bu da ya bir texniki xətadır, ya qərəzli bir şeydir, ya hakimiyyət Azərbaycan hökumətinin pulu ilə bura salınıbdı ki, bu qatnama bütünlüklə hörmətdən sağ olsun və ya yəni etimad etsin. 12 Ermənistana qarşı hər hansı hərbi təcavüzü, güc tətbiq etmə və ya hibrid təhdidləri Amələ xarici müdaxilələri Ermənistandakı siyasi vəziyyəti destabilləşdirmək cəhdlərini gücləndirir. Bundan başqa Ermənistan silahlı qüvvələrinə dəstək məqsədi ilə Avropa Sülh Təhlükəsizliyi üzrə cədvəsində ilk yarının tədbirinin qəbul edilməsi haqqında qərarı müsbət qarşılayır və Ermənistanla Avropa ittifaqı arasında təhlükəsizlik və müdafiə sahəsində əməkdaşlığın daha da gücləndirilməsinə çağır. Bir neçə üzv dövlətin Ermənistana müdafiə xarakterli hərbi dəstək vermək üçün Hayata keçirilən tədbirlərə müsbət qarşılayır və üzv dövlətləri oxşar təşəbbüslər nəzərdən keçirmək üçün çağırır. Avropa İttifaqı ilə Ermənistan arasında iki tərəfli münasibətlərdə yeni təkanı müsbət qarşılayır. Bu Yeravanda hakimiyyət tərəfindən güclü dəstəklənir. Əmkami Sev şurası Ermənistanın Avropa İttifaqı ilə əməkdaşlığın artırılmasını, artırılması arusunu fəal şəkildə dəstəkləməyə çağırır. Dostlar, bunu da açıq şəkildə Avropa Parlamenti Ermənistana dəstək ifadə edir və öz arzusunu bildirir ki, Ermənistan dağışlara qarışmasın, orada hakimdə qarşı mənim stabilin formasına dəstək verilməsin. Bu sadəcə Azərbaycandan bağlı deyil. Bu ümumi deyilən bir fikirdir. Azərbaycan da əslində baxsaq, bu deyilən şeylər hələ də məhdədir. Bizim bu gün indiki vəziyyətdə Ermənistanın daxili stabilitənin pozulması bizim marağımızda şahsan mənə və şəxsən cavab vermir. Paşinyanın hakimiyyətdə qalması Erməni xalqının bəlkə də son 200 ildə gördüyü ən ağıllı və Erməni xalqının gələcəyi üçün lazım olan işləri bütün riskləri göz altına alaraq etməyə cəhd edən bir siyasi liderdir. Və açıq deyim ki, mən Azərbaycan özünün də bir çox problemlərinin həllini həllində Paşyanın rol oynayacağını görürəm. Ona görə də Ermənistanın indiki hökumətinin getməsi yalnız və yalnız Rusiyanın maraqlarına cavab verir. Biz bu məsələdə ehtiyatlı olmalıyıq. 13. Avropa İttifaqı missiyasının Ermənistandakı fəaliyyətinə dəstəyini ifadə edir və onun oynadığı mühüm rolun vurğulayır. Azərbaycandan ə e MİƏ qarşı yaranmış təkrar-təkrar kampaniyalarla bağlı narahatlıqlar meydana bərə olur. Ə e yer üzünə inçəvədən təhlükəti vəziyyətini yaxından izləməyə, parlamentdə şəffaflıq hesabat verməyə və müzakirələrin həllərinə faal tərifə verməyə çağırır. Avropa Birliyi və onun üz dövlətlərinin e EU qanunmandatını gücləndirməyə, onun həzmə atılmasına və müddətini uzatmağa çağırır. 14. Ermənistanla Azərbaycan arasında suyun bərqərar olmasına və çoxdan gözlənilən sülh sazişinin imzalanmasına gətirib çıxara biləcək bütün təşəbbüs və fəaliyyətləri dəstəkləyir. Bu ümumi sözdür. Azərbaycanı bu sonadək səmimiis həylərlə davam etdirmək üçün çağırır. Azərbaycanın xəbərdarlığı edir ki, Ermənistana qarşı hər hansı sərbəməniyyət qəbul edilməz olacaq və Azərbaycanla Avropa İttifaqı arasında tərəfdaşlıq üçün ciddi nəticələr verəcək. 7 dekabr 2023-cü il tarixli Ermənistan Azərbaycan birgə bəyanatını etimad tədbirləri ilə qarşılayır. Sərəndin binəs əsasında razılığa gətirib çıxarmış Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiyası prosesi çərçivəsində əldə edilmiş irəlləyişi məmnuniyyətlə qəbul edir. Hər iki tərəfi qalan hissələr üzrə növbəti addımlar atmağa sövq edir çağırır. Yəni Avropa Birliyin Azərbaycanı hərbi və ya Təhlükəsizlik imkanlarının gücləndirilməsi üçün dəfə verə biləcək bütün texniki və maliyyə yardımlarının dayandırılmasına çağırır. Üz dövlətləri Azərbaycanın bütün hərbi və təhlükəsizlik avadanlıqlarının ixrazını dondurmağa çağırır. Dostlar, 14-cü bənd açıq şəkildə Azərbaycanda belə deyirlər də, boykota çağıran bir bənddir. Bu da Azərbaycanın daxili siyasəti ilə bağlıdır insan hüquqlarının pozulması. Yəni insan hüquqlarının pozulmasıdır bunu şərtləndirən Avropa Birliyi nəyə görə burada birbaşa sırf Ermənistan mövqeyini tutub, Ölvənə qarşı mövqeyini tutub? Çünki Azərbaycan dövləti özünün normal dövlət kimi aparmır. Azərbaycan dövləti öz vətəndaşlarına və belə həyasıda, belə qaddarlığı eləyirsə, belə qanun pozunu sürədirsə, Avropa Birliyi də Ermənistanı da belə potensial təhlükələrdən qorumaq üçün belə bir preventiv tədbirlər görmək qərarına gəlib. Günah yalnız yəni Azərbaycan hökumətinin özündədir. Azərbaycan hökuməti bu qərarı qəbul edərkən görək deputatlar nə istəyirdilər, izə elərdilər. Su saçı bir imzaamı? E, bu gündəcə Azərbaycan xalqı öyrənmir ki, bu saçı bir imzaamı, nəyə görə imzaamı, nəyə gedir. Siz də mən soruşuram, amma xahiş edirəm iki kimi gəlin belə bir biz indi bir ailənizü. Xahiş edirəm məmə cavab versin. Səməd Əliyevə gedib sadiş bağlasa. Əbədi sülh müqaviləsi. Və sonra biz o müqavilanın oxunduğunda görsək ki, Ermənistanın bu 30 ildə Azərbaycan vurduğu ziyan ödənilməsi ilə bağlı bir öhdəliyi yoxdur. Biz görsək ki, Azərbaycanın işğal olunmuş torpaqları tam geri qaytarılmayıb. Onda biz Əliyevə sağ ol deyiriksə, qınıyacağıq indən yayın bu açıq danışaq. Həm də bu sülh müqaviləsi sadədə bu 2 dediyim məsələ ilə bağlı deyil. Dövlətlər arasında bu səmutsiz illə başlayan hadisələr var. Bu sülh sazişinin hüquqi bazasının hazırlanması var. Gəlin görək ona Azərbaycan və Ermənistan tərəfi hazırdımı? Ya ağam həm yazıqını yazırıq. Ya bir soğdumayacağıq. Əksinə xalqı qaldıracağı icmaməli üstünə ki əvəsən tə adam bu postların müqaviləsini bağlamırsan isə kimsən ki, düzləşdirirsən erməniyə. Və hətta bilirsiniz, yadı gəlir o bu tənərasu təbətlərin ali ilə Azərbaycan xalqını o kompensasiyalı imtira eləməkdən hazırlayırdılar ki, imtira nə Azərbaycan xalqı. Çünki onlar nə bir belə zəifdilər ki, asıbdılar, bir neyidir, elə bu dədələrin işinə aləyləri. Ermənistan dövləti vurduğu ziyanı ödəməli son qəpiyinə qədər. Hətta Ermənistan dövləti sadəcə rayonların dağıtılması ilə vurduğu ziyanlar yox. Ermənistan dövləti həm də öldürdüyü hər bir Azərbaycanliyə görə, şəst etdiyi hər bir Azərbaycan vətəndaşına görə kompensasiya ödəməlidir. Mən bilmirəm bu hesablar nə qədər pul eləyəcək. Ermənistanın bunu ödəməyə pulu varmı? Ey Avropa, də oradan da belə həvəskar də Ermənistanı müdafiə etməyə. Buyursun. Həmin pludəs nən Azərbaycanına. Biz bu sənədi müqəddəs bağlayaq. Bu sənəddə mənim hüququm pozulması ilə Erməni işğalçısının müdafiə olubpasının bir arada səsləndirilməsi ablov parlamentin ən böyük səhrududur. Bu sənədin ən böyük yanlışlığı da ondadır, dostlar. 15 Yenə hökm məhkəmə tərəfindən verilmiş bütün əmrlərin, o cümlədən 17 noyabr 2023-cü il tarixli fərmanı ilə Dalı Qarabadan qatar insanların təhlükəsiz, qayğısız və tez bir şəkildə geri qaytarılması ilə bağlı müvəqqəti tədbirlərin görülməsini göstərən bütün əmrlərin tam yerinə yetirilə, yetirilməsindən çağırışlar. Xatırladınız ki, Qov 29-un başı şəhərinə gətirilməsi haqqında qərar Azərbaycan yuxarıda qeyd olunan Beynəlxalq Ədalət Məhkəməsinin eləcə də 7 dekabr deməli Beynəlxalq Ədalət Məhkəməsi belə qərar verə bilib, belə çıxır. Ki. 17 noyabr 2020 il. gir ermənlər qaytarılmalı idi. Qara qatanmalı idi. Niyə qaytarılmalı idi? Azərbaycan xalqı bu barədə düz mövqeə çıxtmalı idi. Ermənistandan qovulan türkklər qaytarılırmı? Bizə vurulan zərər ödənilirmi? Dərs burasındadır. Bu qətnamə ilə qəbul olunurdu ki, bu qətnaməni bütövlükdə müdafiə etmək mümkün deyil, dostlar. Və belə çıxır ki, bu qətnamə Mən bunu belə qiymətləndirirəm. Məni düzgün başa düşün. Burda insan hüquqları, Azərbaycan vətəndaşlarının hüquqlarının pozulması bəhanə edilərək Ermənistan müdafiə olunur. Ermənistanın xeyrinə Azərbaycan dövlət olaraq, xalq olaraq bizim biz yanımıza qərarlar qəbul olunur. Dərt burasındadır. Biz bunu ayırmağı bacarmalıyıq. Biz Avropa parlamenti işləməliyik, bunlara izə etməliyik ki, kişilər bu qaydədə sən Azərbaycan xalqının hüquqlarını qoruya bilməzsən. Mümkün deyil. Belə qərar müdafiə olunmaz qətiyan. Deyincə deməli xatırladı ki, COP29-un Bakı şəhərində keçirilməsi haqqında qərar Azərbaycanın yuxarıda qeyd olunan Beynəlxalq Ədalat Məhkəməsinin eləcə də 7 dekabr 2020-ci tarixli və 22 fevral 2020-ci tarixli qərarlarını icra etməməsindən sonra qəbul edilib. Azərbaycan ordusunun dağlı Qarabağ'ı törətdiyi suu istifadə edənlərlə bağlı müstəqil araşdırmalara çağırışını bir də təkrar edir. Azərbaycan hökumiyyətini Ermənistan tənlikəti şəkildə dağlı Qarabağ qaytarılmasına imkan verməyə, onlarla hər tərəfli və şəffaflıq aparmağa, şəffaf dialoq aparmağa, onların hüquqlarını, o cümlədən torpaq və mülkiyyət hüquqlarını müdafiəsinə özünə məxsus şəxs, şəxs şəxsiyyətinin təmükün mədəni, sosial və dini hüquqlarının müdafiəsinə möhkəm zəmanət verməyə çağırır. O və Ermənlilərə qarşı açıq səsləciklə tərk edə biləcək hər hansı iltihabi ritorikadan çəkinmək, Azərbaycan hökumətini Azərbaycan dağlıq Qarabağ bölgəsinin geri sindirilməsi ardından əbədiləşmiş 23 erməni əsirin hamısını azad etməyə çağırır. Azərbaycan hökumətini Azərbaycanın, Azərbaycanın dağlıq Qarabağ bölgəsinin geri Həmin adamlar da mən odur. Müharibə qutarandan sonra qütucun müharibə ki, sülh güya imzalandığını eynadı, atəşəz. Ondan sonra o yarım 23 nəfər çeçməstilə terror edirəm. Onlar tutdu bizim işlə. Oradan olan bəzən qaytarıblar, Azərbaycan qaytarıb. Söhbət burada konkret o Dağlı Qarabada cinayət törədənlərdən getmir. O 23 rəqəm od mənimlə. Dostlar, təbii ki, bu məktərlər ki var hamısı, bunlar Azərbaycan dövlətinin məxalının mənəfəindən ziddidir əsaslızdır, qeyri-obyektivdir. Avropa parlamenti bu məsələlərdə xristian e, təsirçiliyi göstərərək bir tərəfli mövqe tutubdur. Bunu görməmək mümkün deyil. Hər halda bunun da günahı, yenə deyirəm, Azərbaycan dövlətinin də, üzərindədir. Avropa Birliyi təşkilatları və üzv dövlətləri Dağlı Qarabağdan gələn qaçqınlarla bağlı Ermənistana yardım təşviq etməyə davam etmə çağırışını bir daha təkrarlayır. Avropa İttifaqı bununla əlaqədar olaraq qaçqınların humanitar ehtiyaclarının ödənəməsində Ermənistan hökumətinə kömək məqsədi ilə Ermənistana yeni yardım paketi təqdim etməyə çağırır. Ermənistan hökumətinin məcburi köçkün ermənilərə qısağancaq və yardım göstərmək üçün bütün səyləri müsbət qarşılayır. Ermənistana kömək edir eləsin o qaçqınlara kömək etmək üçün amma Latscaq o Ermənlərin Azərbaycan Qarabağ-a geri qaytarılması müəyyən şərtlərlə olmalıdır. Bir-bir filtrasiyadan keçirilməlidir. Kimci nə edib, kimci nə etməyibdi. Bu birincidir də, o, o haldancə ola bilər ki, mən bir Azərbaycan vətəndaşı kimi hesab edirəm, Ermənistandan qoğulan türklər geri qaytarılacaq aldı. Bunun başqa yolu yoxdur. Erməni əhalisinin kütləvi şəkildə çıxmasından sonra Dağlı Qarabağda mədəni və tarixi irsin qorunması ilə bağlı dərin narahatlığını bildirir. Bu həyəcsizlik oldu. Bu artıq Avropa parlamentinin bu açıq şəkildə erməni mövqeyindən çıxış elmədir bu. Ona görə Azərbaycan hökuməti bundan belə sui-istifadə edir. Sanki biz bir millət olaraq dosta qoyulmuşuq hər birə, həm İran tərəfindən, həm də Avropa tərəfindən aşatındadır. Biz özümüzə sahib çıxmalıyıq. Biz xalq parlamentini dərhal yaratmalıyıq. E, Dekabrın 20-sində seçkilərdir. Hamı gələrsiniz. Mütləq gedib o parlamentdə oturub orada xalqımızın sözünü deməliyik. Biz bu məsələri İlham Əliyevin umuduna qoya bilmərik, dostlar. Ona görə mən Azərfilm ailəsindən hər bir üzvündən xahiş edirəm. Özünüzü hazır bilirsinizsə, səvadınız ləqətin səviyyətini səviyyənə çatırsa namizədliyinizi verin, təbliğatda kampaniyada iştirak edin, seçkilərdə iştirak edin ki, xalqınızı təmsil edə biləsiniz. Soranız içirsinizmi? Azərbaycanın regionunda mədəni, dini və ya tarixi, insan tarixi irsin mənbəynə daha da mənfi etməkdən, onlara etnasız yanaşmaqdan və ya dəyişdirməkdən çəkinməyə çağırır və bunun əvəzinə bu zəngin müxtəlif müxtəlif lin qorun saxlanmasına, qorunmasına və yayılmasına səy göstərməyə çağırır. Dostlar, mən şəxsən oxuyanda 17-ci bəndin bu cümləsini özümü bir az Azərbaycanlı kimi təhqir olunmuş və ələ salınmış hiss, hiss edirəm, onu bilirsiniz. Bu qatlamanı qəbiləli adamın ləyaqəti olsaydı, bu bunu yazan bu deputatın Avropa Parlamentində ən azı Ermənistan qınanmalı idi ki, İşqal etdikləri 30%, faiz, 30 illik bu ərz, vaxt ərzində nə? Azərbaycanın 25 faiz torpağında bütün mədəni abidələr dağılmış vəriblər. Ermənistan Azərbaycanın isə bir dənə də olsun mədəni abidənə dağıtması ilə bağlı fakt yoxdur. Güya həyaslığa bax yazır ki, daha da məhv etməkdən çəkinməyə. Güya nəysə məhv eləmişik biz. Bu qədə məni necəsa müdafiə edə bilərsən dostlar? və bir Azərbaycan vətəndaşı olaraq. İldəməliyevlə bizim münasibətimiz hamıya bəllidir. İldəməliyevin Azərbaycan xalqına münasibəti bəllidir. Amma mən İldəməliyevlə düşmənəm deyə dövlətimə, xalqıma qarşı düşmənçilik niyyəti ilə qəbul olunan qərarın bu bandını müdafiə edə bilmərəm ki. Qubadibad oğlu Azadov deyən deyir deyə mən həm də bu yalanı qəbul etməliyəm. Avropa parlamentinin işləməli lazımdır. Avropa parlamentinin deputatları anlamalıdılar ki, bu qaydada qərar qəbul edə bilməz. Katiyan. UNESCO-nun standartlarına və Azərbaycan beynəlxalq ödəbilərinə uyğun olaraq Dalı Qarabağ Erməni mədəni tarixi və dini yəşirin qorunmasını tələb edir. Təkid edir ki, Azərbaycan UNESCO-nun təklifi ilə Dalı Qarabağa yol versin və ona lazım imkan versin anlamadım. Bəs bu gün nə qədər Ağdamda, Laçında, Kəlbəcədə məhv edilən Azərbaycan mədəniyyət abidələri abidə deildi? Dostlar, mən şəxsən açıq deyirəm. Bu işğalçılığın yeni bir surudubun yemin növüdür. Əvvəllər at felinə qanla gəlirdilər. Sonra Odessa keşf olundu, tankla, topla gəldilər 20-ci əsrin əvvəllərində. İndi də beynəhaq qərarlarla konvensiyalarla gəldilər. Bu hələ düşməyimizin tək səbəbçəri Elməliyev onun quldur hakimiyyətidir. Əgər e dövlət normal idarə olunsa, xalqla hakimiyyət birliyi olsa, bizə qarşı belə həyasız qərarlar qəbul edə bilməz. Mən bunu həyasızlıq və təkrər səbəb edirəm uşaqların bir vətəndaş olaraq özünə qarşı. Şəhər sözü mənim. Və bütün mülklərə ravış verəndə izaməliyəvin quldur hakimiyyətidir. O qədər özlərinin həyasını aparırlar ki, onlara adekvat da bunlar özlərinin həyasını aparırlar. Adov parlamentdə faktiki olaraq Azərbaycan dövlətini xalını da qoyub da hərraca sanki. Güyə biz orada hazır mədəniyyət abi dən dağıtmışıq daha da dağ və məhəllə üçün bizdən təl tələb eləyirlər. Göy biz qanlı pozmuş, göy bizsiz bu eləmi şey. Biz günahkarı bizi dameləyirlər dostlar. Sanki şalonun üstü başı bizim deyək. Nəyə indi? Bu məsələdə e, Azərbaycan hakimiyyəti ilə bizim mövqeyimiz üstə düşür deyə bunu müdafiəleməliyik bu batları. Siz övləşəsiz. Mən hər kəsə soruşuram, xahiş edirəm, hamı öz mövqeyini yazsın. Siz bu qətnamənin bu bətləri ilə narazısız yoxsa yox, yəhəy yox. yox, yox, yox. Baba Ermənistanla bağlı, Azərbaycanla bağlı yazılır ha bu müharibə ilə bağlı ümumiyyətlə. Yəhəyə yox yazın, xahiş edirəm. 18 Beynəlxalq Hüquq və BMT Təhlilat Şurasının 541 Şəhdan Şənçi ildə olan 550 saylı qətnamələrin təminatlarına zidd olan Azərbaycan işğal olunmuş Çixirdə yerləşən separatçı subyektə doğru atdığı addımları deplor edir. Azərbaycanın dövlətlərin suverenliyi və ərazi bütövlüyü prinsiplərini özüməyə və işğal olunmuş Çixirdə yaşayan separatçı orqanı Türk dövlətləri təşkilatının hər hansı bir toplanışına dəvət etməməyə çağırır. Avropa açıq şəkildə bizim əleyhimizə, Kürənin əleyhinə qərarlar qəbul edir. Çünki biz o cür tanımırıq, onu dəvət edə bilməyə və s. Azərbaycanın dəfələrlə üzv dövlətlər oca mədan Bakı təşəbbüs qrupu adlanan vasitə ilə ləşərmək və destabilizə etmək cəhdləri müşahidə olunur. Xüsusilə Fransanın hədəf olan irintintis qruplarına və dezinformasiya əməliyyatlarının dəsteyini qınayır. Osilə Yeni Kaledoniya, Martinik və nə bilim Korsikanın Fransa departamenti və ərazilərində xatırladır ki, bu metodlar 13-cü ildə Almaniyaya qarşı tətbiq edilib. Danimarkanı hədəfləyən simli kampaniyalar pişdir. Azərbaycan rejiminə yaxın olmaqla şüpheli bilinən aktyorların başlattığı 2024-cü il Olimpiya oyunlarına ev sahibliyi etmək qabiliyyətini şübhə altına alaraq Fransa adına xəlal getməyi məqsədə daşıyan Şəhər kampaniyasından təsir götürür. Mənə məlum deyil, belə çıxıq Azərbaycan Beynəlxalq Ədliyyədə ağlı başdı, casusluq işinin məşruiyyəti. Casusluqda və oyunların qeyri-mütənasib hökm hökmündə əirəzi sürülən uydurma ittihamlara əsaslanaraq Avropa Birliyi vətəndaşlarının öz başlarına həbs edilməsini pisdir. Azərbaycan diplomatik və ya hökumət nümayəndələrinin, yaxud Azərbaycan parlamentinin üzvlərinin Avropa İttifaqına üzv ölkələrin seçilmiş məmurlarına hədəf alan ictimai təhsil və birbaşa hədəllərini qatiyyatla təşdiq edir. Tələflərə bunlara qədər olaraq növbəti bildirişə qədər Avropa İttifaqının qurum binalarına girişi Azərbaycan məmurlarına deməli qadağan yoxdur. Azərbaycan məmurları Avropa təşnaddlarına girişi qadağan edilir. Və nihayet dostlar 22-ci öz prezidentinə təhsilir ki, Bu qatla məni şuraya, komissiyaya, komissar müsi prezidentinə, Birliyin xarici işlər və təhlükəsizlik siyasəti üzrə ailə nümayəndəsinə, Azərbaycan Respublikasının prezidenti, hökuməti və parlamentinə, Naxtova Muxtar Respublikasının prezidentinə, hökumətinə və parlamentinə, YUNESKO-nun baş Dostlar, gördünüz kimi sənəd budur. Yəni sənəd irimi ümumi demək görüşü bundan ibarətdir ki, ə nəyə görə bu qətnamə qəbul olunur? Sadalanır Azərbaycanın yol verdiyi qanun pozuntuları daxilə və bu sənədin əksər hissəsi Ermənistanın müdafiəsi ilə bağlı Azərbaycanın dövlət və xalq olaraq ritamı ilə bağlıdır. Cüzi bir hissəsi Azərbaycanda pozulmuş insan hüquqlarının müdafiəsi ilə bağlı dostlar, çox cüzi bir hissəsi. Mən hesab edirəm ki Avropa parlamentinin qəbul etdiyi bu qərar bəyanlə bilməz bütövlükdə tam olaraq mütləq qınanmalıdır. Avropa parlamentinin diqqətinə çatdırılmalıdır. Azərbaycan müxalifəti də, Azərbaycan ziyanısı Avropa da, Avropada yaşayan bizim qardaşlarımız da kimi imkanıma gedib hətta oturub üzbəyüz onlara bunu izah etməli lazımdır ki, bu şeyləriniz yanlışdır. Fakrınız varmış Azərbaycan orada hansısa nə bilim mədənə obdan dağıdıb. Gə sən deyirsən ki, daha dağıtmaqdan çəkin. Faktın varmı ki, Dağlı Qaraqayaqda yaşayan Ermənilər Azərbaycan zorla quvalıyıbdır. Odamlar öz özdür görürsən, gözüb getməlidirlər. Özə birilə heç nəy törədiblər. Bilirlər ki, bir-birinə cavab verməlidirlər. Bunun başqadır yoxdur. Amma baxın. Təzgə məruz qalan biz. Torbağı şal olan biz. Millətlərin ziyan çəkən biz şəhid verən biz, qastoran biz. Bu səfərdə bir cünnət olsun Ermənistan itdam olunmuş. Ona görə bəzi müxalifətçilərin dili gödək olur belə qatnəmələrin qarşısında Azərbaycan hökumətinə qarşı söz demək üçün. Aydındırmı? Mən dünən bu barədə danışandan sonra yaxın bir dostumuz mənə deyir ki, Qurban bəy, sənin mövqeyin Əliyevin mövqeyin üstə düşür, hökumətin mövqeyini üstə düşür çöbələr. Mən buna qətiyyə narahat deyiləm. Mənim mövqeyim dövlətçilik baxımından. Əgər bir düşmənlə üçdə düşürsə, lap yaxşı. Düşsün. Biz işləməliyik, dostlar. Avropa parlamenti özünə belə bir sənəd qəbul etməyə rəva bilməməlidir. O anlamalıdır ki, Azərbaycan xalqını qəbul edə bilməz bu şeyi. Bu yönünü təzyiq etməklə güya ki Ermənistan əli ilə yerindən torpaqlar məşğul edərsən, nəvə nəsu üstünlüyü yaratsın. Biz bunu məşə verə bilmərik, dostlar. Mənim azadlığıma görə, mənim hüquqlarımın bərpasına görə bunu bəhanə edib Ermənistanla üstünlük təyinlə hər hansı bir qərarı mən qəbul edə bilmərəm. Çünə deyirsən. Hər hansı özü mövqeyi və hər hansı yanaşması var, amma nəticə itibarı ilə dostlar, bu qərarın qəbul olunmasının səbəbkar eləyib, onun bu quldur hakimiyyətidir. Bu qərarın qəbul olunması təsərrüfatkar günahkar eləməliydi. Cana çıxmalıdır, ökdə qayda-qanun bərpa olunmalıdır, insan hüquqları pozulmamalıdır, siyasət məhbuslar azadlığa buraxılmalıdır, insanlar sərbəst yaşay bilməyə imkanlar olmalıdır Azərbaycan. Məhkəmənə də irişə yığıltdırılmalıdır, dövlət dövlət kimi davranmalıdır. Onda belə qərarların qəbul olunmasına dostlar bəhanə olmayacaqlar, rahat olun. Mən bugünsü çox yoruldum, başınızı ağrattım, haqqınızca xəlal eləyin. Mən üzr istəyirəm ammudan. Xeyli materialım da qaldı. Sabah davam edəyərim bunu. Amma əsas belədim ki, bu qətləmayla bağlı cəmiyyətimizdə bir aydınlıq olmalıdır. Bir millət və dövlət olaraq biz mövqeyimizi dəqiqləşdirməliyik. Gedərəm xeyrə qalsın. Allah məndə olsun. Var olun, çox sağ olun. Haqqınızca xəlal eləyin. Sabah saat 21:00-da görüşmək idi də. Sağlıqla qalın.